Mənim arvadımın pulu ilə obyekt qurmaq istəyirsiniz? Hə? Bir məndən fikir soruşan olacaq ya yox? Bir pulumu gətirməsən boşanma. Sən elə böyük kimi böyük olmağı bacarsaydın, Murada imkan verməzdin məni evdən qovsun. Ver ondan boşana bilmərəm, boşana bilmərəm. Xuday evli də avladıb məni. Torpağı keçirtmə ya onlarına. Torpağı satın almaq üçün gəlir, deyilmə? Satın almaq?